Bugün saat 13 radelerinde Zaqatala rayonu Göyəm kənd tam orta məktəbinin 5-ci sinif şagirdləri İbrahimzadə İbrahim Əzizoğlu, İsayev Ramazan Babəkoğlu və Permadov Kamal Elçinoğlunu Emin İbrahimovun idarə etdiyi Mercedes markalı avtomobil vurub. Şəki Zaqatala Regional Təhsil İdarəsi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi hadisə ilə bağlı açıqlama yayıb. Açıqlamada deyilir. Ramazan İsayev və Kamal Permadov elə hadisə yerindəcə ölüblər. İbrahim İbrahimzadə isə ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Onların hamısı eyni sinif şagirdləri olub. Şagirdlər dərs məşğələləri bitdikdən sonra evə qayıdarkən yolda onlara avtomobil vurub deyə məlumatda qeyd olunur. Baş vermiş faktla bağlı cinayət işi açılıb. Emin İbrahimov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Əlavə məlumatlar veriləcək.